Yenidən sizinlə həmişə olduğu kimi bizik. Mən The Dark NLP Academy proyektinin təsisçisi, həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnay Rəhimov Tambovski. Və mən psixoloq, NLP təlimçisi Əyyub Nağıyev. Bugünkü mövzumuz çox maraqlıdır. Söhbət açacağım ki, qadın və kişi sevgili münasibətlərində hələ münasibətlər pisləşməmişdən öncə, hər şeyi yeni-yeni başlayarkən, qarşı tərəfin hansı əlamətləri birbaşa qırmızı siqnaldır ki, biz bu münasibəti dayandıraq. Yəni, ondan söhbət gedir ki, hələ münasibətlər pisləşməyib, hələ çox şey üzə çıxmayıbdır. Başlayırıq. Birincisi, iki və daha artıq halda sözünün üzərində dayanmazsa. Burada böyük şeylərdən söhbət getmir. Xırda-xırda şeylər, məsəl üçün. Ya ki, sənə yarım saatdan sonra zəng eləyəcəm, amma zəng eləmir. Ay, yadından çıxdı. Görüş yerinə gecikir, deyir ki, filan yerdə, filan yerdə, filan elə bir ki, nöqtədə tıxac idi. Məsələn, filan şeyi almır, qayıdır, deyir ki, zaten baxdım, gördüm, sənə uyğun deyir, pisdir, ona görə almadım. Yəni, bir sözlə, kiçik-kiçik bəhanələr, amma fakt hiss edirsən ki, sözündə durmur, sözünü tutmur. İkinci məsələ isə həmin şəxsin konkret olaraq nədə işlədiyini, hansı sahədə işlədiyinizdən məlumatlı deyilsiniz. Gah deyir, fəhlə işləyirəm, gah deyir, usta işləyirəm, gah deyir, onlayn işləyirəm və yaxud da ki, hərdən bir söz deyir. Yəni, biri var deyək ki, saat 5-ə qədər bu işdə işləyirəm, konkret 5-dən sonra bu işdə. Yəni, görünən, bilinən bir işdə. Amma onun dediklərindən siz hələ də əmin deyilsiniz ki, bu insan nə işlə məşğuldur. Üçüncüsü, ən önəmli olan məsələlərdən biridir. Bu adam asıllıqlardan əziyyət çəkir. Adətən kişilərdə çox rast gəlir, amma qadınlar da olur. Ya içkidir, ya narkomaniyadır, ya da qumar asıllığıdır. Və əslində bu asıllıqlardan əziyyət çəkmək hər zaman problem deyil. İnsan fərqində olub, bundan müalicə olmaq istəyi də özündə yarada bilər. Yəni, müalicə olunmağa da motivasiya oluna bilər. O zaman durum dəyişir başqada. Amma çox vaxt belə insanlar müalicə olunmurlar. Üstəlik, vəziyyətləri pisləşdiyinə rağmen hər şeyin qaydasında olduğunu deyirlər. Qarşı tərəf də ümidlə onu gözləyir ki, yox, məsəl üçün, deyək ki, bir xanım bu cür vərdişləri olan belə bir bəylə münasibət quranda belə bir xəyal qurur ki, yox, məndən ailə quranda hər şey düzələcək, mənim sevgim onu bu pis vərdişlərdən çəkindirəcək, mən ondan bir uşaq doğsam hər şey yaxşı olacaq və o dəyişəcək, amma bütün bunların hamısı bir illüziyadan ibarətdir. Bunlar elə ağır vərdişlərdirlər ki, bunlar o asanlıqla müalicə olunmadan dəyişilə bilməzlər. Dördüncü məsələ isə dəqiqə başı sizdən pul istəyir, yəni bir gündən bir, iki gündən bir, hər dəfəsində keçmişdən qalan borcum var, onları həll edib düzələcəm deyir və hər dəfəsində siz onun borcunu bağlamaqla məşğul olursunuz və hətta bu tipli insanlarda belə bir sözlə istifadə edirlər ki, kimsə onu yığan borcunu istəyəndə verəcəm də 50 manat nədir, 100 manat nədir ki, yəni qarşı tərəfi bir anlamda borclu çıxardırlar. Və növbəti 5-ci punkt, özündən statusça aşağı olan insanları alçaldırlar. Yəni, burada nəyə diqqət yetirmək lazımdır? Ümumiyyətlə, münasibətin başlanğıcında qarşı tərəf öz sevgilisinə yaxşı davranır. Biz bunu hamımız bilirik. Elə insanı aldadan məsələlərdən də biri budur, illüzor məsələlərdən də biri budur. Amma qarşı tərəf görə bilər ki, məsəl üçün, sevgilisi, deyək ki, bir qəssabla çox kobud danışır, bir süpürgəçi ilə kobud danışır, dostlarını xor görür, onlara yuxarıdan aşağı baxır və yaxud da mənim praktikamda belə bir hadisə olmuşdu ki, mənə bir xanım pasiyent müraciət eləmişdi, demişdi ki, mənim nişanlıyam və yaxında biz evliyə doğru gedirik, mənim sevdiyim adamın mənə qarşı münasibəti həddindən artıq yaxşıdır, idealdır, amma bir gün bir it yaxınlaşıb ona ayaqqabısını yalamaq istəyəndə qarnından təpik vurmuşdu. Mən ona qayıtdım, dedim ki, o əslində sənə göstərdiyi üzü onun əsl üzü deyil, maskalanmış üzüdür. Vaxtı gələndə sənə də o üzünü göstərəcək. Ona görə bu çox önəmlidir ki, sizin sevdiyiniz insan hətta sizə qarşı yaxşı davransa belə, onu digər kimliklərdə siz tanıyasınız. Atası ilə, anası ilə münasibəti necədir, dostlarına qarşı münasibəti necədir, pulla münasibəti necədir, heyvanlara qarşı münasibəti necədir, zəif, xəstə, özündən, statusca aşağı olan insanlara qarşı münasibəti necədir. Növbəti bənd isə həmin insanın həddindən artıq bürcə, caduya, sehirli məsələlərə bağlılığının olmasıdır, yəni patoloji şəkildə. O insan səhər yuxudan durur, bürcə oxuyur,
bu gün bunu edəcəm, bunu etmək düşərlidir və s. Yəni, həddindən artıq şəkildə bağlıdır. Və yaxud da övladının deyək ki, ağır bir xəstəlikdən əziyyət çəkir, həkimə aparmaq yerinə gedir cadugar yanına ki, qoy o düzəlsin. Növbəti bəndlərdən biri, 7-ci bənd, məsələn, bu insan açıq-aşkar sizə qarşı hörmətsizlik eləyir. Şit-şit zarafatlar eləyir, şəxsi məkanınızı tez-tez pozur və yaxud da deyək ki, sizi incitmək məqsədi ilə nəsə sizə söz atır və görür ki, siz üzülürsünüz, qayıdır, deyir ki, yox, əslində mən bunu zarafatca deyirdim, sən çox duyğusalsan, hər şeyi çox şəxsi qəbul edirsən, burada nə var ki, bütün sevgililər bir-biri ilə bu cür rəftar edir, hətta bütün Avropada və yaxud da Amerikada da belədir, Avropa və Amerikan kinolarına baxmırsan, heç onlar belə reaksiya vermirlər. Yəni, bir sözlə, sizin özünüzü də borclu çıxardır ki, nəyə görə siz bu cür reaksiya verirsiniz? İlk öncə özü sizdə negativ, necə deyirlər, reaksiyaya səbəb olur, sonra siz reaksiya göstərdiyinizə görə negativ, sizin özünüzü günahkar çıxardır. Və növbəti 8-ci bənd isə həddindən artıq müqayisələrin və şərtlərin çox olmasıdır. Hər dəfə sizi müqayisə edir, filan kəsin yoldaşı belədir, filan kəsin yoldaşının saçı belədir və yaxud da maşını var və s. və s. Və şərtlər də kaş sən burada yaşayardın, evin olardı, bu işdə işləyərdin və s. bu kimi məsələlərlə sizi demək olar ki, bezdirir. İndi sual olunur ki, bunlardan neçə əlamət olsa belə münasibət artıq axırı olmayan bir münasibətdir və demək olar ki, dağılmağa doğru gedir və yaxud da əzab vəziyyətə doğru gedir. Mən deyərdim ki, elə birinin olması yetərlidir. Xüsusilə nəyə qeyd eləmək istəyirəm? Yəni, ən təhlükəlisi olanı, bu iki dənəsi. İnsanın ona buna borcu varsa, bir də ki, insanda narkotik maddə, içki və qumar asılılığı varsa, bura xüsusilə önəm vermək lazımdır. Yəni, bunların hər biri gələcəkdə saxta bir münasibətin qurulmasına zəmin yaradır. Əgər belə bir şeylərin ən azından birini bir insanda, sevgilinizdə daha doğrusu, davamlı şəkildə görürsünüzsə, artıq ayılmağın vaxtıdır. Sonra daha gec ola bilər, çünki zaman keçdikcə o insana duyğusal olaraq daha çox bağlanırsınız və bağlılıq da əlavə bir xəstəlikdir, hansı ki depressiya ilə və həyəcan pozuntusu ilə müşayiət olunur. Yəni, bağlılığın müalicəsi ilə narkotik asılılığın müalicəsi kimi çox ağırdır. Və bəzən insanlar bu vəziyyətdən çıxa bilmirlər. Zaman keçdikcə vəziyyətdən çıxmaq daha da çətinləşir və peşəkar yardımına bilə görsən insan möhtac duyur. Ona görə bu boyda şeyləri yaşamamışdan öncə, ilk öncə bu dediklərimizə diqqət yetirsəniz, daha da karlı çıxarsınız.